Gördüğümüz gibi Afşeron rayonu Mehtebat kasabası İstiklaliyet Küçesi'nin asfaltlaşma işi gedir. Asfaltlaşma işi gedir. Başa Mehtebat kasabasında yaşayan bir məhdi kimi, əməkdar məhdi kimi, bir vətəndaş kimi dövlət başçımız Ali Başkomandan Cənab İlham Əliyevə təşəkkür edirəm. Avtomobil yolları dövlət agentliyinin idarə Heyatının sədri Salih Məmmədova təşəkkür edirəm. İstismarın rəisi Kamran müəllimə təşəkkür edirəm ki, bizim xahişimizi yerə salmadılar, biz idmançıların xahişini yerə salmadılar. İstiqlaliyyət küçəsində bərpa elədiyimiz idman zalımızın küçəsinin bərpasına başlatdılar. Gördüyümüz kimi bu İstiqlaliyyət küçəsində yüzlərlə, minlərlə ailə yaşayır. İdman zalımızla yanaşı burada. Yüzlərlə, minlərlə ailə yaşayır. Bu ailələr bu yoldan istifadə edəcəklər. Təşəkkür edirəm birbaşa prezidentimizə, Salih müəllimə, Kamran müəllimə və yol idarəsinin bütün işçilərinə təşəkkür edirəm. Var olun.